Yuxuda dava etməyin bir neçə yolumu var. Yuxuda kütlənin birbiri ilə dalaşması o cəmiyyətdə yoxluq və acılığın olacağı deməkdir. Mübarizə hökmldar, kral, sultan və ya prezidentə qarşı olarsa, qetgetlərin və xərclərin azalacağını və alıcılıq qabiliyyətinin artacağını göstərir. Döyüş həm də gücə, qüvvətə işarədir. Yuxuda odlu silahla mübarizə aparmaq bir qadına zərər vermək anlamı daşıyır. Yuxuda mübarizə aparmaq yaxşı əlamətdir. Şansın açıqlığına, uzun ömrü, qazanç və ruzinin bolluğuna və gözəl bir həyata ifadə edir. Yuxuda dalaşmaq anlaşılmazlığa, qarşıdurmaya, düşmənçiliyə və həqiqi döyüşə işarədir. Yuxu sahibi yalnız sözlə mübahisə görüb-sə, bu kədər və sıxıntıya səbəb olacaq hadisələrin olacağı anlamını verir. Yuxuda qılıncıla mübarizə aparmaq, yuxuda odlu silahla və ya iti bir alətlə mübarizə aparmaq qarşıqlı səbəb olacaq fəaliyyətləri göstərir. Yuxuda qılınc və ya silahla vuruşduğunu görən şəxs heç kimin gözləmədiyi bir şey edərək hamını heyrətləndirəcək. Mübarizənin şiddətli və çox qızğın olacağı deməkdir. Yuxunu görən insanın bir insanla çox böyük bir mübahisəsi olacağına, qarşıqlı qırlı təhdidlərə işarədir. Ailədəki əmlak bölgüsü və ya miras bölgüsü səbəbindən ailə üzvləri qarşıdurma vəziyyətində olacaq və paylarına düşəni qəbul etmirək düşmən olacaqlar. Bundan əlavə iş həyatında qaçırılan fürsətlər səbəbindən gözlənilməz bir zamanda maddi olaraq çıxılmaz vəziyyətin olacağını göstərir. Yuxuda toyda dava görmək yoxunu görən insanın yaşayacağı gözəl bir hadisənin ağız dadı ilə bitməyəcəyini göstərir. Məsələn, biri tərəfindən edilən yaxşılığın üzünə vurulması və bu cür digər məqamlar. Yuxuda məsciddə dava görmək insanların çox olduğu yerdə yaşanacaq yanlış anlaşmaya işarədir. Yuxunu görən insanın bu istihamdakı insanlar arasında olacağı və xaosun ortasında olacağı deməkdir. Yuxunu görən insanın nəticəyə gələ bilmədiyi bir iş üçün vəzi insanlara müraciət etdiyi, ancaq hər başın fərqli bir səs çıxardığı və hər kəsin fərqli bir fikir söylədiyi işinin daha çətin olacağı anlamına gəlir. Yuxuda ana ilə mübahisə etmək ananın xeyirduası bir məsələdə dəstək və ya müdafiə deməkdir. Yuxu sahibinin verdiyi qərardan sonra anasının ona dəstək olacağı anlamına gəlir. Yuxuda yaxın qohumla dalaşmaq bu insanın yaxınları ilə sıx əlaqələr qurmadığına işarədir. Qohumluq əlaqələrinin zəifliyindən xəbər verir. Mübarizə şifahi deyil, fiziki xarakter daşıyırsa, əksinə qohumlardan kömək alınacaq.